30 oktyabr Bakıda 69 kilo çeki derecesinde Xambala Qurbanov Ruslan Məmmədovla karşılaşdı. Bir anlıq Məmmədov ringin digər küncündə Tofiq Musayevə görərək təəccüblənir. Amma gözünü qırpandan sonra anlayır ki, bu ona əkiz kimi bənzəyən Xambala Qurbanovdur. Döyüş uzaq distansiyadan başlayır. Ruslan Məmmədov rəqibini cöbdə saxlayıb, sağ düz üçün əlverişdə məqamlar axtarırdı. Xambala isə müdafiədə gözəl elementlər nümayiş etdirir və ara sıra tutarlı zərbələrlə silkələyir. Raundun ortasında rəqibini cöbündən sonra hardan çıxdığı məlum olmayan uppercutla onu yaxalayır və hücuma zərbələrlə atıldıqda dəqiq sağ zərbəni buraxır. Növbəti raundlar arası Xambala Qurbanovun Tofiq Musayevla əvəz olunmasına şübhə edən Ruslan çaşbaş qalır və kimlə vuruşduğunu tam anlamır. Sonuncu raundlar yaxın və rəqabətli idi. Məmmədov uzaq məsafədə üstünlüyü qazandı. Qurbanov isə yaxın məsafədə daha yaxşı idi. Nəticədə Ruslan Məmmədov yaxın və rəqabətli döyüşdə hakimlərin yekdilli qərarı ilə qələbə qazanır.